lehdan alaya kın bakışlara dalmış kın yaman değişir yaman değişir yaman değişir gel dünyadan cileylenme aylala dünya hemen dünya, yaman değişir. Keçir xəlvərindən ələhdən ələ. Baxışlar azalıb, yaman değişir. Nökəri kimdir? Çoxunun varlığı nifrətdir, kindir? Şeytandan türəyən cin oğlu cindir. Adəmdən türəyən insan dəyişib. Çoxları bad oldu dünya payında Tofiq bəxtiyar da bəxtin hayında Xəstəlik çoxalıb Yox cana fayda Çiçək saxtalaşıb
dərman dəyişib.